Ağdaş rayonunun Yenicə kəndinə mavi yanacağın verilməsi münasibəti ilə tədbir keçirilib. Tədbirdə SOKAR prezidenti Rövnəq Abdullayev, Azərqaz İstehsalat Birliyinin baş direktoru Əkbər Hacıyev, Ağdaş rayonunun icra hakimiyyətinin başçısı Tofiq İbrahimov, eləcə də digər rəsmilər, ictimaiyyət nümayəndələri və kənd sakinləri iştirak ediblər. Açılış mərasimində çıxış edən SOKAR prezidenti Rövnəq Abdullayev əlamətdar hadisə münasibəti ilə kənd sakinlərini təbrik edib, son illər ölkənin hər yerində qaz təchizatı sisteminin yenidən qurulması, kənd və qəsəbələrin qazlaşdırılması istiqamətində görülən yönlü tədbirlərdən danışıb. O qeyd edib ki, təbii qaz almayan yaşayış məntəqələrinin mavi yanacaqla təmin olunması xalqımızın rifah halının daha da yaxşılaşdırılmasına xidmət edir. Prezident İlham Əliyevin ölkənin qazlaşdırılması proqramının icrasını daim diqqət mərkəzində saxladığını bildirən SOKAR prezidenti bu sahədə həyata keçirilən işlərin bundan sonra da davam etdiriləcəyini vurğulayıb. 2019-cu il üçün dövlət proqramı icra olunmaqdadır. Bu dövlət proqramı ötən ilin dekabr ayında dövlət başçısının 431 saylı fərmanı ilə icra olunur və bu proqram əsasında ölkənin 33 rayon və şəhərində ümumilikdə götürsək 13 qəsəbə, 23 kənd üzrə deməli bu proses icra olunur, qazlaşma işləri aparılır. Eyni zamanda bu proqrama 26 yeni yaşayış massivi də daxildir və proqramın icrası üçün dövlət büdcəsindən 53 milyon 500 min manat vəsait ayrılıb. Qeyd edək ki, Ağdaş rayonunun Yenicə kəndində 328 evə mavi yanacaq verilib. Ümumilikdə 328 yeni sayğac quraşdırılıb. Qaz çəkilişi zamanı 3615 metr polietilin daşıyıcı borulardan, 22218.5 metr yerüstü paylayıcı polad borulardan, məhəllə daxili qaz çəkilişi üçün isə 13058 metr polad borulardan istifadə edilib.